Milli məclisin sədri Sayibəqafanova Türkiyə Respublikasının ticarət naziri Rustar Pekcan ilə görüşüb. Spiker bu səfərin iki ölkə arasında əlaqələrin daha da dərinləşməsinə töhfə verəcəyini ifadə edib. Bildirib ki, prezident İlham Əliyevin də dediyi kimi Azərbaycanla Türk arasındakı əməkdaşlığın dünya siyasi münasibətlər sistemində oxşarı yoxdur. Möhkəm təməl üzərində qurulmuş bu münasibətlər xalqlarımız arasında mövcud olan əsl qardaşlıq ruhuna söykənir. Azərbaycanla Türkiyə arasında imzalanmış sənədlər həmrəyliyimizin möhkəm hüquqi bazasını təşkil edir. Parlamentin sədri Azərbaycanı apardığı 44 günlük müharibə dövründə Türkiyənin qardaş ölkə olaraq Azərbaycanın yanında yer almasını, ölkəmizə siyasi və mənəvi dəstəy göstərməsini xüsusi qeyd edib. Bildirilib ki, biz qardaş Türkiyənin bu dəstəyini yüksək qiymətləndiririk. Türkiyə Böyük Millət Məclisində təmsil olunan 4 siyasi partiyanı təmsil edən millət vəkillərinin Azərbaycanın haqqışına alçıq dəstək verməsi ölkə ictimaiyyəti tərəfindən məmnunluqla qarşılanıb. Görüşdə bildirilib ki, iqtisadi sahədə də münasibətlərimiz yüksələn xəttlə inkişaf etməkdədir. Milli məclisin sədri Sabiqov hər köşkənin parlamentində geniş tərkibli dostluq qruplarının fəaliyyət göstərməsinin əməkdaşlığımızın ümumi ruhuna uyğun olduğunu söyləyib. Səmimi qəbul üçün minnətdarlığını bildirən Türkiyə Respublikasının ticarət naziri xanım Ruhsar Pekcan ölkəmizə səfərindən və burada keçirdiyiləri görüşlərdən məmnun qaldıqlarını söyləyib. Qonaq böyük nümayəndə heyəti ilə ölkəmizdə səfərdə olduğunu, başçılığı etdiyi sahə üzrə əlaqələrin daha da dərinləşdirməyə süçünə müvafiq danışıqlara aparıldığını deyib. Bildirib ki, türk xalqı Azərbaycanın vətən mübarizəsində qazandığı zəfəri böyük coşqu ilə qarşılayıb. Görüşdə çıxış edən Milli Məclisin Komitə sədri, Türkiyə ilə parlamentlərarası əlaqələr üzrə işçi qrupunun rəhbəri Əhliman Əmraslanov Komitə sədri Tahir Mirkişli münasibətlərimizin bu günü və gələcək inkişaf perspektivləri barədə öz fikirlərini bildiriblər. Qəbulda Milli Məclis aparatının rəhbəri Səfə Amrizəyev, Milli Məclisin deputatı Mahir Abbasadə və Türkiyənin ölkəmizdəki səfiri Erkan Özoral həmçinin digər rəsmi şəxslər iştirak ediblər.